Bağışlayın siz Allah. Elə bayaqdan tamaşa eləyirəm sizə. Deməli toydur burada. Hə, hə, toydur. O gəlindir, siz də bəy. Hə, hə, hə. Siz sevirsiniz bir-birini. Hə, sevirik bir-birini. Ay dayı, bu kinodur. Dayı rejissordur, ey o. Ələşkər! Gəldi! Kino olar da nə olar? Bax, bu açsız qalar, amma kinosuz öldür qalmaz. O buraya da kinosuna neçə dəfə baxmısan ona? 43 dəfə. 43 dəfə? Nə üçün? Nə üçün? Xoşum gəlir. Bizimkilər belədir də. Öz kinomuza bir dəfə baxmırıq, amma onun bunun kinosuna 43 dəfə baxırıq. Ay, sağ ol. Siz də elə çəkin ki, adamın ürəyinə toxunsun, inandırıcı kino olsun. Sən gəl bu daşı tök ətəyindən. Razı ol. Yox, yox. Nə qədər boşanıb evlənmək var, əzizim. Yadıva sal necə xoşbəxt günlərimiz vardı. Deyərdin ki, mən sənsiz yaşaya bilmərəm. Bəs indi nə oldu? Yadımdadır. Elə ona görə də qədrimi bilməmsən də. Məni əlində oyuncaq eləmsən. Sevirsən məni? Burada necə yazılıb? Aha, əlbəttə. Ürəkdən. Elə mən də. Doğrudan, atalar üçdən deyiblər. Hə, nə oldu? Gəlin başlayaq da, mən işi qurmalıyam axı. Ələşkər! Nə var, Ələşkər, Ələşkər! Salam. Salam. Ay İsrafil, birini pişirmişəm, gətirib. Gətir. Sən deyən firini deyir? O revizorları gördün? Gördüm. Evə çağırdı. Çağırdım. Ay İsrafil, yenə sən bilərsən. Onlar bu həyətdə nə axtarırdı? Onlar kino çəkənlərdir. Sənə kino lazımdır. Nəyimə gərəkdi? Nə kinosu çəkirlər? Nə bilim. Qızı özgəsinə ələ verirlər. Bu dəm də qızın birinci sevgilisi gəlib çıxır əsgərlikdən. Əlində də bomba. Hə. Girir toyxanaya, özünü də partladır, gələn qohum əqrabanı da. Qızın qohum əqrabanı.